Bir əsker döyüşə gedir bu səhər. Fikrində qisas var, döşündə təpər. Döyüşdə hər zaman göstərib hünər. Qayğılı görünür bugün bir qədər. Bir əsker döyüşə gedir bu səhər. Bir ana, bir vətən var olsun gərək. Düşmənə bu dünya dar olsun gərək. Nankörlar, namərdlər xar olsun gərək. Cəbhədən gəlibdir təzə bir xəbər. Bir əsker döyüşə gedir bu səhər. Dağlara səs salır igid nərəsi. Əyilməz, qırılmaz heç iradəsi. Bir elin, obanın, harayı, səsi. Əlində silahı, ürəkdə təpər. Bir əsker döyüşə gedir bu səhər. Vətənim olubdu düşmən tapdağı. Dağıdır, talayır o Qarabağı. Eşitsin, qoy bilsin qan içən yağı. Məramı, məqsədi, qələbə, zəfər. Bir əsker döyüşə gedir bu səhər.